qida ilə bağlı danışacağıq, çünki bu da çox vacibdir. Dəniz, ümumiyyətlə, insanlar dənizə apardıqları qidalar, eyni zamanda dəniz kənarında satılan qidalarla bağlı danışacağıq. Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun sektor müdürü Aynur xanım Həsənova bizimlə bərabərdir. Sabahınız xeyir. Və təbii ki, həmkarım, hər zaman fikirləri ilə mənə maraqlı şəxsiyyət, Azvision saytının baş redaktoru Vüsal Məmmədov bizimlə bərabərdir. Gəlin belə eləyək də, niyə dənizə gedərkən elə bil dünyanın axırıymış kimi evdən bütün yeməklərimizi yığıb aparırıq dəniz kənarına. Ay, bu, gedin, çimin gəlib bir də yiyərsiniz də. Nə olub be? Buyurun, Aynur xanım. Təşəkkür edirəm, Elnarə xanım. Bəli, çünki nədənsə yemək bizim millətimiz üçün çox önəmli və belə deyək, mədəniyyətimizin ayrılmaz bir hissəsidir. Evə qonaq gələndə mütləq yemək veririk. Dənizə gedəndə də sanki yeməksiz olmur. Yəni, o istirahətin ayrılmaz bir parçasıdır bizim üçün. Amma təbii ki, çox diqqət etmək lazımdır. İstər dənizə gedərkən, istər ümumiyyətlə yay ayları elədir ki, hər kəs öz istirahətini açıq hava şəraitində dostları və ailəsi ilə birlikdə açıq hava şəraitində təşkil etməyə çalışır. Amma həm açıq hava şəraitinin özü, həm yüksək temperatur rejimi, bütün bunlar qida məhsullarına birbaşa təsir göstərən amillərdir. Hansı ki, bakteriyaların inkişafına şərait yaradır və bu da qida zəhərlənmələri riskini artırır. Və təsadüfü deyil ki, yay aylarında qida zəhərlənmələri riskləri daha da artır və statistikada bunu göstərir ki, yay aylarında qida zəhərlənmələri hallarına daha çox rast gəlinir. Və hətta Ümumdünya Səhiyyə Təşkilatının məlumatına əsasən il ərzində 600 milyon insan qida zəhərlənməsindən əziyyət çəkir. Bura həm kliniki qeydə alınmış insanlar aiddir, həm də hospitalizasiya edilmədən, məsələn, zəhərlənib, amma ev şəraitində müalicə alır, bu şəxslər də daxil edilir. Nəyə görə məhz yay aylarında, bayaq da qeyd etdiyim kimi, bu, ümumiyyətlə, qida zəhərlənməsinə səbəb olan səbəblər nədir? Bu, qida məhsullarında olan bakteriyalar, viruslar, parazitlər və onların ifraz etdiyi toksinlər. Toksin nədir? Zərərli maddədir. Və bakteriyaların inkişaf etməsi üçün bir optimal temperatur intervalı var. Bu, müsbət 5 Selsiyədən müsbət 60 Selsiyəyə qədər olan bir intervaldır ki, hətta buna Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən təhlükəli zona, təhlükəli bölgə adı da verilibdir və yayda da məlumdur ki, temperatur 30 dərəcədən yüksək olur və bakteriyaların inkişaf etməsi üçün optimal temperatur, optimal mühit, qida mühiti və üstəgəl saxlama temperaturuna əgər düzgün şəkildə riayət olunmursa, məsələn, bəzi qida məhsulları var ki, onlar çox tez xarab olan qida məhsullarıdır və ya xüsusi temperatur rejimində saxlanılması tələb olunur. Məsələn, ət və ət məhsulları, toyuq məhsulları, dəniz məhsulları. Son evdən aparılan qidaların içində mütləq haşlanmış da, yəni soğutma yumurta olur. Soğutma yumurta, və bəli. Bunun biraz luxury forması grildir. Hazır alınır və o aparılır. Sonra mənim dənizə gedəndə nə aparmışsınız özünüzə? Bizim xalqın ümumiyyətlə yeyib içməklə olan sevgisi bu ayrı operadır. Bunun haqqında xüsusi danışmaq lazım. Çünki biz istirahət deyəndə birinci növbədə yeyib içmək nəzərdə tuturuq. Nə yiyəcəyik? Yəni, bölgələrdə də gedirsən yazılıb ki, ailəvi istirahət mərkəzi. Deyirsən, burada yəqin istirahət mərkəzi isə uşaqlar üçün əyləncə olar, nəsə maraqlı bir şey olar. Gedirsən ki, yox, elə adi bildiyin restorandır, kebab. Nə var? Kebab. Tükəllülə budur və salam. Adı amma ailəvi istirahət mərkəzi. Və dənizdə isə bu opera özünü zil variantına çıxır. Yəni, ümumiyyətlə, idmanla məşğul olan hər kəs bilir ki, sənin mədən doludursa, qida qəbul edinsə, ən azı bir saat vaxt keçməlidir. Bəli. Aktiv hərəkətlərə qədər. Üzmək isə, istər-istəməz bu idmandır, idmanın bir növüdür. Və sən yemək yemirsənsə... Suda hərəkət. Suda hərəkət, bəli. Çox sadə izah var. Yəni, simpatik sinir sistemi mədəni işlədirsə, eyni parasimpatik sinir sistemi mədəni işlədirsə, sən ətrafları hərəkət elətdirə bilməzsən. Bizdə isə dənizin qırağında, məsələn, xaricilərə baxanda bir balaca buterbrod götürüb özü ilə. Bax, bizim çimərliklərdə də görmək olur. Buterbrodunu götürüb bir dişləmə alıb gedəcək dəniz çiməcək. Bizdə böyük bir süfrə açırlar, sanki uşağın sünnət toyunu eləməyə gəliblər. Nə bilim, elə qəribə yem. Nəyə görəsə, məsələn, bizdə qarpızla mütləq dəniz asosiasiya olunur. Halbuki qarpızı orada yemək, ümumiyyətlə, günün altında qarpız qalır, gün vurur, baxırsan, içi xarlanır, qəribə bir şey olur. Hələ götürüb dənizə qoyanlar da var, o qarpızı. Güya ki, dəniz bu qarpıza hansı soyuducu effektini verəcək də? Bax, bu dəniz qırağında, ümumiyyətlə, təbiətdə açılan o süfrələr, məclislər mənə doğrudan həmişə qəribə gəlir və təəssüf ki, çox vaxt alkoqollu içkilərdə olur. Elə bayaqki videoda da biz bunu hardan bilirik? Sonra çünki onların şüşələrini dənizin içindən də yığmaq olur yəni. Bayaqki o siz göstərdiyiniz videoda pivə butulkaları görünürdü.
Bunun nəticəsində həm də faciələr artır. İnsanlar alkoqol qəbul edirlər, girirlər dənizə. Elə, ona elə gəlir ki, üzüb Türkmənistana qədər gedə bilər, alkoqol cəsarət verib. Amma 10 addım dərinə gedən kimi batır və fəlakət baş verir, qəmgin statistika çoxalır. Ona görə də əslində mən düşünürəm ki, nəyi yeməliyik, necə yeməliyik, bu sualın bir ayrı tərəfidir. Bəli. Ümumiyyətlə, biz dəniz qırağına gediriksə, orada süfrə açmalıyıq mı? Bu ayrı bir tərəfidir. Süfrə açmaq istəyirik, dostları, qonaq, qonşuları, qohumları yığıb yemək yemək istəyirik. Qəşəng sərin bir yer tapmaq olar. Bəli. Yəni, mütləq bunun altında gedib qumda, kölgədə, gün 40 dərəcə istəyirik. Bilirsiniz, çimmək ayrı mədəniyyətdir. Bəli. Dənizə getdirsən, dənizin düz kənarında o süfrəni açıb o qidaları yemək də ayrı mədəniyyətsizlikdir. Bəli, yəni. Dənizə getmirsən, çim, üz, günəş qəbul elə və yaxud meşəyə getmirsən, təbiətin gözəlliyindən, quşların səsindən zövq al. Sən gedib o təbiətin gözəlliyində süfrə açıb içi blaqqırtı vurub öz hayküyü və qulaq asacaqsansa, bunu evdə elə də, bunun üçün meşəyə getmək nəyə lazımdır ki? Mən müəllimin dediyi bəzi məsələlərə daha ətraflı şəkildə aydınlıq gətirmək istəyirəm. Həm sizin dediyiniz yumurta məsələsi, qril məsələsi, həm də alkoqollu içki ilə bağlı. Bəli, adətən alkoqollu içki içilir dənizdə. Düzdür, nisbətən alkoqol dərəcəsi az olan pivəyə üstünlük verilir və düşünülür ki, susuzluq hissini yatırmaq məqsədi ilədir bu. Amma bu çox yanlış bir fikirdir. Çünki pivənin içən adamın bəli, əslində bədəni dehidratasiya edir. Yəni bədən susuzluq yaradır. Yox, içən adamın həmişə bir bəhanəsi var da, onsuz da. Bunu da susuzluğu aradan qaldırmaq bəhanəsi ilə içirir. Bəli, Elnarə xanım, amma əslində dənizdə istirahət edirsənsə, yəni günəş vanası qəbul edirsən və dənizdə çimirsənsə və üstə gəl pivə içirsənsə, alkoqollu içki olaraq, bu bədənin dehidratasiyasına səbəb olur, bədən susuzlaşır. Əlbəttə. Ona görə də ən yaxşısı elə su içməkdir. Təbii ki, suyun özündə içirmə qaydaları var, saxlanma şəraiti var. Plastik qablarda saxlanılır o sular, günün altında açılır, neçə saat Əslində, bu məsələ ilə də bağlı bir aydınlıq gətirmək istəyirəm tamaşaçılara. Bəli, nədənsə plastik qab dedikdə insanlarda biraz yanlış fikirlər formalaşır. Amma suyun qablaşdırılması məqsədi ilə istifadə olunan o plastik materiallar ki var, onlar istifadəsinə icazə verilən plastik materiallardır. Polietilen triflatat adlanan bir plastmas tipi var ki, istifadəsinə icazə verilir. Sadəcə olaraq, suyu düzgün şəraitdə saxlamaq lazımdır. Təbii ki, birbaşa günəş şüasının təsirinə məruz qaldıqda orada həmin plastmasın tərkibində reaksiyalar getməyə və zərərli maddələr keçir suyun tərkibinə. Və ya adicə qapağını açdıqdan sonra günəş şüası ki düşür, orada başlayır mikrobioloji proseslər getməyə. Hətta olur ki, suyu açdıqda içindən xoşa gəlməz plastmas qoxusu və ya yosun qoxusuna qədər gələ bilir. Bu nəyə görədir? Çünki onun içərisində başlayır mikrobioloji və kimyəvi proseslər getməyə. Su qoxu verir də, bəli, ona görə suyu da içərkən diqqətli olmaq lazımdır. O ki, qaldı qril məsələsi, ümumiyyətlə dəniz kənarında, çimərlikdə istirahət zamanı duzlu, qızardılmış, yağlı yeməklərə üstünlük vermək olmaz bir mənalı. Bəs nə yemək lazımdır? Amma suya da girib acıyırlar da, deyir, su adamı acıdır, bol yemək götürmək lazım. Daha yüngül yeməklərə, məsələn, bayaq qeyd etdiyiniz xaricilərdə olduğu kimi bukerbrodlara üstünlük vermək olar. Yumurta olmaz bir mənalı. Pəndir, çörək və pendir. Ümumiyyətlə, yumurta çox təhlükəli qida məhsulu hesab olunur. Yumurta bişirildikdən sonra istehlak edilməlidir. Hətta yumurtanı təkrar isitmək və yaxud da ki, müəyyən 2 saat keçdikdən sonra belə hətta otaq temperaturundan söhbət gedir. Artıq onu istehlak etmək düzgün deyil. Çünki yumurta çox güclü qida zəhərləmələrinə səbəb ola biləcək qida məhsullarından biridir. Qarpızla bağlı da demək istəyirəm ki, əslində qarpız yemək çox faydalıdır dəniz kənarında, xüsusilə nəyə görə? Çünki qarpız tərkibi 92% sudan ibarət, bəli. 92% sudan ibarət. Yəni, qril və yumurta ilə müqayisədə təbii ki, qarpız yemək olar. Axı susuzluğu yatırır və üstə gəl tərkibi dəhşət çox vitaminlər və minerallarla zəngindir. Amma yenə də onu da dənizin içində saxlamaq və yaxud da quma bastırmaq qətiyyən olmaz. Bir şey ki, Ümumdünya Səhiyyə Təşkilatının ümumiyyətlə bu yayda qida zəhərləmələrinin qarşısını almaq demək də onsuz da mümkün deyil. Azaltmaq məqsədi ilə təyin etdiyi 5 qızıl qayda var. Və həmin o 5 qızıl qaydanın birinci bəndi təsadüfü deyil ki, təmizliyə riayət edilməsindən başlayır. Hı-hı. Burada əllərin gigiyenasından söhbət gedir və yediyimiz qida məhsullarının təmizliyi. Qarpız mütləq şəkildə tərtəmiz yuyulmalıdır. Və hətta onu kəsmək üçün istifadə olunan bıçaq. Nə olsun ki, qabığı yeyilmir də, misal üçün. Əlbəttə, mütləq. Çünki qabıq çirklidir, əllərimiz bulaşır. Sonra həmin əllə qarpızı istehlak edərkən
bədənimizə nə qədər bakteriyalar daxil olur. Bunlar əslində insanlara haradasa xırda gələn nüanslardır, amma inanın ki, həqiqətən qida zəhərlənmələrinə səbəb ola biləcək faktorlardır. Amma Vüsal müəllimin sözünə də qüvvət, doğrudan da qidalanıb dənizə girib hərəkət etmək birbaşa nəfəs borusu ilə olan təhlükə ilə üzrə durmaq deməkdir. Yəni üzməyin, çünki batmamaq. O qida misal üçün həzm olunmayıb da, yəni gəlir, nəfəs borunuza düşə bilər. Yəni doğrudan da bu kimi hallar da olub da, olub. Batmamağın əsas şərti odur ki, insanın bədəni sudan yüngül olmalıdır. Bəli. Sudan ağır olsan batacaqsan. Bu elementar fizikadır və üzən hər kəs bilir. Sən dərindən nəfəs alanda suyun üzündə qalmaq asan olur. Niyə? Hava bədənə dolur, bədənin sıxlığı azalır, sudan yüngül olub qalxırsan. Amma yeyib dənizə girəndə üzmə, hətta peşəkar üzgüçü üçün belə üzmə xeyli çətinləşir. Və o dəniz qırağındakı o təam qəbul prosesi ilə, təmizliyi ilə bağlı mənim həmişə diqqətimi bir şey çəkib. O proses necə baş verir? Çox vaxt stollar olmur o dəniz qırağında. İnsanlar yerə bir adyal sərirlər. Bu da adətən bir yaşlı uşağın büküldüyü adyal, elə bir şey olur. Ya o əslində o adyaldan dəniz kənarında hər şey üçün istifadə edirlər. Birinci üstün üzərində yemək yeyirlər, sonra bir adyal sərirlər, onun üstündə həmin o təamları yığırlar. Günəşlənirlər, üzərinə uzanır. Və ətrafda da insanlar oynayır, qaçır, gəlir, kimi dənizə girir, kimi dənizdən gəlir, kimisə ayağından palçıq sıçrayır, kimisə üstündən dənizin suyu sıçrayır. Hamısı tökülür o süfrənin üstünə. Mən bunu dəfələrlə müşahidə etmişəm. Həmin o qarpızın içinə, pendirin, çörəyin içinə və onu yeyirlər. Sonra deyirlər ki, getmişdik dənizin qırağında, gəldik, zəhərləndi. Yəni zəhərlənəcəksən də hələ yaxşı qurtarmısan yəni. Bir də dəniz kənarında, misal üçün, satılan dondurmalar, qarğıdalılar və digər piraşkilər, yəni bunlar da var da. Bəli, piraşki yenə bayaq qeyd etdiyim qida məhsulları kateqoriyasına aiddir, yağlıdır. Ümumiyyətlə, dəniz kənarında yeyilməsi tövsiyə olunmur. Dondurma aydın məsələdir ki, nəinki dəniz kənarında, ümumiyyətlə, yay fəsli gəldi. Uşaqdan böyüyə hər kəsin sevimli bir təamıdır. Həm sərinləşdirici effektə malikdir, həm də ləzzətlidir. Zərərlidir, amma adamı xoşbəxt edir də, anlıq xoşbəxtdir. Onun zərəri, yəni, dondurmanın yiyəndə xoşbəxtliyi başlayır, bitəndə xoşbəxtliyi bitir. Onun zərəri müəyyən xəstəlikdən əziyyət çəkən insanlara şamil olunur əslində. Normal sağlam insan gün ərzində 300-400 qrama qədər dondurma yeyə bilər. Zərərli tərəfi ola bilsin, siz kalori baxımından deyirsiniz. Çünki dondurmanın hazırlanması prosesində kərə yağından istifadə olunur bildiyiniz kimi. Və hətta dondurma yeyərkən, məsələn, əgər acı datis... Amma baxdı, keçmiş dondurmalar olur bəzən və düzgün soyuducularda. Mütləq bu soyuducu şəkildə, məsələsi əslində bəli, çox önəmlidir. Etiket məlumatı ilə tanış olmaq lazımdır. Və ümumiyyətlə, hər bir məhsulun etiketi ilə tanış olanda həmin məhsula xas əlamətlər var ki, onlara xüsusi diqqət yetirilməlidir. Dondurmada bu nədir? İstehsal tarixi, yararlılıq müddəti və yağ tərkibi. Ona çox diqqət edin. Üzr dilərim, dondurma əgər əriyibsə, sonra yenidən buzxanaya qoyularaq dondurulubsa, o ziyanlı olur. Təbii ki. Çünki əksəriyyət elə olur. İndi mən izah eləyəcəm sizə. Dondurmanı açırsan belə görsənə əyridir. Bilin ki, artıq bir dəfə əriyib, bəlkə də bir neçə dəfə əriyib, sonra yenidən dondurulub da, çünki forması pozulub da. Deformasiya uğruyur, çünki doğru vurğuluyursunuz, artıq bir dəfə əriyib, sonra yenidən təkrar dondurulub və bunun izahı nədən ibarətdir? Bu ki, əriyir, əridikdə orada sulu mühit yaranır və müsbət temperatur rejimi yaranır. Və bayaq qeyd etdiyim bakteriyalar başlayır aktiv şəkildə çoxalmağa, toksinləri ifraz etməyə və onu təkrar dondururlar, sonra yenidən onu insanı istehlak etdikdə təbii ki, bu qida zəhərlənmələrinə səbəb ola bilər. Necə qorusunlar vətəndaşlar özlərini, nələrə diqqət etsinlər? Yenə də Yox, evdən aparılan qidaları artıq sadaladıq. Tamam. Dəniz kənarında, bəzən indi biraz əvvəl də qeyd etdik, ödənişli yerlər də var. Təbii ki, qida təhlükəsli olaraq, yəni qurum olaraq həmin yerlərdə də reydlər aparılır. Bəli. Amma heç təsadüf deyil ki, biz hər yay mövsümündə elə nə qədər pul ödəyib, ödəniş edib girdikləri insanların daxil olduqları dəniz kənarı məkanlarda da zəhərlənmələr qeydə alınır. Bəli, qeydə alınır. Yəni ödəniş etdiniz, bu hər şeyin yəni, sığortası deyil, zəmanət deyil bu, bəli. Doğru vurğuluyursunuz ki, ümumiyyətlə, agentlik tərəfindən mütəmadi olaraq planlı və ya plandan kənar monitorinqlər, yoxlamalar həyata keçirilir, yəni bu öz yerində. Amma biz hər zaman agentlik olaraq vətəndaşları məsuliyyətli olmağa çağırırıq. Ümumiyyətlə, əsas hədəflərimizdən biri ictimai nəzarəti gücləndirməkdir. Və müəyyən bilinçli bir istehlak kütləsinə nail olana qədər biz bunu davam etdirəcəyik, maarifləndirici işlərimizlə təbii ki və istehlakçıları məsuliyyətli olmağa çağırırıq təbii ki. Yəni siz dediyiniz kimi tutaq ki
ödənişli bir yerdə əyləşiblərsə belə, yenə də ilk növbədə öz şəxsi gigiyena qaydalarına riayət etməlidirlər. Ətrafda təmizliyə riayət olunubmu? Buna diqqət etməlidirlər. Və bir də istehlakçılar ümumiyyətlə qida məhsullarına baxmaqla ilkin qiymətləndirmə də apara bilərlər. Məsələn, qardalı deyirsiniz. Təbii ki, qardalı satan şəxsə əsasən biz müəyyən edə bilmərik ki, görəsən bu qardalı hansı şəraitdə pişirilib və ya qardalı təzə, amma köhnəliyini müəyyən edə bilərik. İlkin qiymətləndirmə aparmaqla. Necə? Məsələn, qardalıya baxırsan, onun dənələri tam pütövdürsə, deməli təzədir. Yox, büzüşmüş vəziyyətdədirsə, təbii ki, o köhnə qardalıdır. Bəlkə də təzədən onu isti suyun içərisinə salıblar, dünən bişmiş bir qardalı olduğu üçün və onu yenidən satmaq. Yəni, insanlar özləri diqqətli olmalıdırlar, özləri məsuliyyətli olmalıdırlar və hər zaman demişik, vətəndaşlarımıza müraciət edirik ki, hər hansı bir negativ hala rastlaşarlarsa, xoşa gəlməz, şübhəli bir vəziyyətlə, bu istəyir etiket məlumatında olsun, istəyir çimərliklərdə hər hansı bir, təbii ki, söhbət qida məhsullarından gedir də, negativ xoşa gəlməz hala rastlaşarlarsa, agentliyin 1003 çağrı mərkəzinə müraciət edə bilərlər. Əmin olsunlar ki, baxılacaq. Bütün qurumların qaynar xətləri var və şükür Allaha ki, hər birinizin əlində smart telefonlar var. Və əminəm ki, o telefonlar vasitəsilə bütün gün ərzində bir çox məlumatlar, nə bilim, videolar əldə edirsiniz. Amma düşünürəm ki, elə orada internetdə axtarış versəz, hansısa bir qurumun qaynar xətti ilə bağlı gördüyünüz hər hansı bir problemli məsələdə, yenə də deyirəm, vətəndaş məsuliyyəti və ictimai qınaq. Bunsuz, Vüsal müəllim, alınmayacaq. Və bir də doğrudan da özümüzə, Aynur xanımla mən tam razıyam, diqqətli olmadığı məşhur söz var, nə yeyirsənsə osan. Bəli. Biz doğrudan da yeməyi təkcə mədəni doldurmaq prosesi olmaqdan çıxarıb, bir mədəniyyət, bir etika, bir təfəkkür tərzi formasına salmalıyıq. Zövq məsələsinə çevirmək. Onda istəsən belə, bunda bu suallar avtomatik ortadan qalxır. Sən istəsən belə deyək ki, vaxtı keçmiş, natəmiz hazırlanmış qidaları yeyə bilmirsən, ümumiyyətlə yediyi və çox tənqidi yanaşırsan. Sadəcə biraz beyində o sual nizamlanmalıdır və başa düşməli ki, bu da mədəniyyətin, davranışın, etikanın bir növüdür. Nə yeməyin, necə yeməyin. Marketlərdə də yay mövsümündə dəfələrlə görmüşəm. Düzdür, böyük brend şəbəkə marketlərdən söhbət getmir. Burada o problemlər olmur. Amma ki, elə dəniz kənarı, bağ yollarında olan kiçik marketlərdə dəfələrlə görmüşəm. İşıq zəifliyindən soyuducunun düzgün işləməməyi. Çünki yay mövsümündür də hər kəs köçür bağ evlərinə. İstərsəməz evlərdə belə görürsən də bəzən, misal üçün, kondisionerləri yandıranda belə güc düşür, kondisionerlər əvvəlki sərinliyi vermir. Hətta bu daha çox həftə sonları olur. Ona görə, bax, o marketlərdə də diqqət etmək lazımdır. Yəqin ki, siz işinizi görürsünüz. Bəli, amma yenə deyirik ki, istehlakçılar özləri, vətəndaşlar özləri məsuliyyətli olsunlar. Onlar hər zaman məsuliyyətli olmağa çağırırıq. Bu zaman bunun nəticəsində, yəni onlar bizə 1003 çağrı mərkəzinə məlumat verməklə həm problem aradan qalxacaq, həm dövlət qurumuna öz yardımlarını, dəstəklərini göstərmiş olacaqlar, həm də öz sağlamlıqlarını qormuş olacaqlar. Təşəkkür edirəm gəldiyiniz üçün. Mən təşəkkür edirəm. Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun sektor müdiri Aynur xanım Həsənova bizimlə bərabər idi. Eyni zamanda Azvision saytının baş redaktoru Vüsal Məmmədov bizimlə bərabər idi. Hər bir halda şənbə səhəridir, sabahınız xeyir olsun. Bugün səhər gürültülü bir yağış oldu, amma düşünürəm ki, günorta saatlarında artıq hava isti olacaq, dənizə üz tutacaqsınız. Bilmirəm, bizi izləyənlərin içərisində ən azı bir neçə nəfər bugün dediklərimizə riayət etsə, həm təhlükəsizlik yerində olacaq, həm istirahəti yerində olacaq, həm də ki, qidalanması, həm də başqalarının əsas məsələ. Bir nəfər gözəl istirahət edirsə, bu ətrafdakıların da gözəl istirahətinə təsir edir.